Salam dostlar. Bugün sizlərə iki əsas test tapşırıqlarında rast gəlinən və adətən səhv edilən mövzulardan birisi economic yoxsa economical və yaxud da economy və bunların policy sizindən işlənmə versiyalarına baxaq. Economic iqtisadiyyatla bağlı, ölkə iqtisadiyyatına aid olan deməkdir. Sifət rolunda gedir. Economic policy, iqtisadi siyasət. Economical deyil, economic policy. Buna diqqət yetirirsiniz. Test tapşırığında çaşmayın. Economic growth, iqtisadi artım. Economical, qənaətcil, sərfəli, yəni az xərc tələb edən deməkdir, sifətdir. Economical car, qənaətcil maşın. Economical way, sərfəli yol. Economy həm iqtisadiyyat deməkdir, həm də qənaət deməkdir. Həm isim, həm sifət kimi işlənən yerləri var. National economy, milli iqtisadiyyat, economic class, econom class deyilən bir şey. Siyasət isə policy. Bu adətən economic policy nəzərdə tutulur. Ölkənin iqtisadiyyatı, onun iqtisadi siyasəti, bu kimi mənada economic policy düzgün versiyadır. Economical policy desək, bu qənaətcil siyasət olar. Çox az hallarda bu ifadə istifadə edilir. Yəni az pul xərcləyən siyasət mənasına gəlir. Terminoloji olaraq deməli dilimizdə economic policy daha uyğundur. Test tapşırıqlarında da bu testi görsəniz economic policy yazırsınız 99%. Düzgün termin budur. Çünki ölkə iqtisadiyyatı ilə bağlı siyasətdir. Economical policy isə səhvdir. Yalnız qənaətcil siyasət dedikdə işlədilə bilər. Diqqətinizə görə sağ olun. Videonu bəyənməyi və paylaşmağı unutmayın.